Xəritə sxemə əsasən respublika idarəetmə formasına malik ölkələri müəyyən edin. Bildiyimiz kimi idarəetmə formasına görə dövlətlər respublika və monarxiya olmaqla iki qrupa ayrılırlar. Demək ki, ilk olaraq biz ölkələri nəzərə salaq. Bir, bildiyimiz ki, İspaniya. İspaniya, bəli, konstitusiyalı monarxiya, yəni monarxiya idarəetmə formasına uyğun gəldiyi üçün bizim üçün yanlış bənddir. Demək ki, iki, əsasən uyğun gəlir Almaniya, bəli, Almaniya respublika idarəetmə forması və doğru bənd sayırıq Almaniyanı. Üç, Səudiyyə Ərəbistan, bəli, bu da monarxiya quruluşudur, bu yanlış bənd olacaqdır. Dörd, gördüyümüz kimi Özbəkistan və bu respublikadır. Və beləliklə onu da deyək ki, bütün Türk respublikaları idarəetmə formasına görə respublika sayılır və doğru bənddir 4. Daha sonra 5 Braziliya, bəli, respublika idarəetmə formasıdır, doğru bənddir. 6 Mərakeş isə monarxiya quruluşudur, bu yanlış bənddir. Demək ki, bizim doğru bəndlərimiz 2, 4, 5 bəndləri olacaqdır.